Deməli, deməli bura haradır bura? Dəmir yol balnisasıdır. İlişli rayonunun dəmir yol balnisasıdır. Gəlmişik şəkər xəstəsiləri testlər almağa. Bu qədər millət var. Heç tərpənmək olmur. Balaca bir yerdir. Test verirlər. Sən o burada atasın bu şey. Bu həkim məsləhətxanası. Bu nədər deyirlər ona? Test verilən yerdir. İndi milləti göstərəcəm sizə. Cəmaat nə haldadır? Bu keçə ayda gələməmişəm, almışam. Adam bura çox dəyişdirməmişəm. Bax, Azərbaycan Ümumişli rayonunda vəziyyət poliklinikada bu cür nədir? Uzaqdan da çəkim sizə göstərim. Bu test verilən yer daim xəstədir hal-hazırda. Bakıda Semaşqada yatır. Gəlmişəm ki, daima test alam. Növbə nədir? Növbə deyilən bir şey yoxdur. Balnisanın vəziyyəti pis gündə. Özünüz bir qiymət verin də.